Salam hörmətli izləyicilər, hər birinizi xoş gördük. Uzun bir aradan sonra yenidən verilişimiz start götürür və bugünkü qonağımız Azərbaycan şahmatının ən güclü oyunçularından biri və dünyanın ən yaxşı 50 şahmatçısından biri Aydın Süleymanlıdır. Aydın, xoş gördük. Xoş gördük, çox sağ ol dəvətə görə. İstəyirəm ki, Aydın, sənə ilk növbədə başlayım. Bu yaxınlarda Hong Kongda keçirilən Rapid və Blitz üzrə komandalar arası dünya çempionatından Magnus Carlsen üzərində baş verən qələbə. İstəyirəm ümumiyyətlə danışasan, nə baş verdi ümumiyyətlə? Turnirdən öncə düşünürdünmü Magnusdan oynayacaqsan yoxsa? İstəyirsə elə söhbətin ən əvvəlindən başlayaq. Əslində bu turnirə gedəcəyim biraz gec bəlli oldu. Yarışın səhv eləmirəmsə getməyə bəlkə 1 ay qalmış və s. komandada iştirak edəcəyim bilindi. Komandanın təsisçisi və bizim kapitanımız Rauf Məmmədov idi. Belə deyək, komandanı quran və təbii ki, federasiyanın dəstəyi ilə bu turnirə gedəsi olduq. Hətta yarışdan öncə də lövhələr barədə danışanda mən həmişə Rauf müəllimə deyirdim ki, mən Carlsen oynamaq istəyirəm. Ona görə yaxşı olardı ki, bu Rapid Blitz turniridir. Yaxşı olardı ki, heç olmasa birinci masada oynayım. Və biz də belə qərara gəldik ki, Rapiddə birinci masada mən olum, Blitzdə birinci masada Rauf müəllim. Və elə oldu ki, Rapiddə Carlsen komandası da qarşı oynayası olduq və mən yenə də əslində gözləmirdim Carlsen'ın oynayacağını. Bu komanda turniridir. Belə deyək, istəsən oynaya bilərsən, istəsən oynamaya bilərsən. Düşündüm ki, Carlsen oynamayacaq. Amma rəqibim bəlli olanda çox sevindim. Çünki sanki hər şey Carlsen'dan düşməyim üçün yaradılmışdı. Yəni bu turnirə gedəcəyimi bilinmirdi. Sonra getdim. Daha sonra birinci masada oynayacağım bəlli oldu. Sonra oldu ki, bu komanda ilə düşdü. Yəni hər şey sanki mənim qalib gəlməyim üçün hazırlanmışdı, belə deyək, və elə də oldu. Hətta mənim orada bir şəklim var. Belə baxıram. Orada səbəb o idi ki, orada tabloya baxırdım. Orada yazılmışdı ki, hesab 2-2-2-dır. Əslində o qədər də inanmamışdım. Təbii ki, Carlsen oynayıram deyə digər lövhələrə baxmağa çalışırdım. Düşündüm ki, yəqin ki, hesabda uduzarıq. Çünki qarşı tərəfdə dünyanın ən güclü şahmatçıları idi. Caruana, So, Duda, yəni dünyanın ən güclü şahmatçıları idi qarşı tərəfdə. Ona görə fikirləşdim ki, yəqin ki, uduzarıq. Hesabın 2-2-2 olduğunu görəndə özümə bir inam gəldi ki, yəni hər şey məndən asılıdır. Və vəziyyətim də əslində yaxşı idi. Yəni düşündüm ki, qalib gələ bilərəm. Həmin o öz güvəndən elə yaxşı bir mübarizə apardım. Təbii ki, Carlsen da bəzi səhvlər elədi və beləcə həm mən qalib gəldim, həm komandam qalib gəldi və Ümumiyyətlə Carlsen'dən püşkatma bəlli olanda Magnusdan oynayacağını biləndə nə hisslər keçirdin? Yəni çox maraqlıdır. İlk dəfə idi qarşılaşırdınız, səhv eləmirəmsə, və onlayn turnirlərdə CS:GO-da və s. digər platformalarda qarşılaşmısınız, yoxsa ilk qarşılaşma idi bu? Səhv eləmirəmsə 3-4 dəfə qarşılaşmışam onlayn platformalarda, amma deyəsən elə hamısına məğlub olmuşdum. Bu ilk dəfə idi ki, canlı Bəli, ilk dəfə idi lövhə üzərində oynayırdıq və təbii ki, çox sevindim. Çünki Carlsen oynamaq elədir ki, hətta düzünü desəm, oyunda udursam belə yenə də xoşbəxt olacaqdım. Çünki hər adama nəsib olmur dünyanın gəlmiş keçmiş ən yaxşı şahmatçısı ilə oynamaq. Ona qarşı ümumiyyətlə qalib gəlmək çox da gözləmirdim, amma qalib gəldim, necəsə belə deyək. Təbii ki, bu bir həm də komanda yarışıdır və sən Magnusla qarşılaşanda digər taxtalarda oynayan şahmatçılarımızın oyunlarına diqqət yetirirdin, yoxsa tam konsentrasiya ilə hər şeyi unudub ancaq öz oyununa mı köklənmişdin? Əsasən komanda yarışında əsas da Rapid Blitzdə çalışıram ki, digər lövhələrə çox da diqqət yetirməyim. Yəni digər lövhələrdən nəticələrindən asılı olmayaraq həmişə çalışmaq lazımdır, öz oyununa konsentrasiya olasan. Hətta komanda yoldaşlarıma da həmişə deyirəm ki, hərə öz oyununa baxsa, hamı əlindən gələni eləsə, əminəm ki, biz hər oyun qalib gələ bilərik. Çünki digər lövhələrə çox baxsan, öz oyunun yaddan çıxa bilər ki, bunu da heç vaxt istəmirik, konsentrasiya etməyini. Təbii ki. Əsas da belə güclü şahmatçılara qarşı. Deyə bilərik ki, Magnusu məğlub etdikdən sonra, daha sonra turnir sənin üçün daha da uğurlu oldu və hətta digər 2700 üstü bir şahmatçını məğlub elədin, Raport üzərində qələbə. O haqqda nə düşünürsən? Təbii ki, Raportda biz bildiyimiz kimi dünyanın ən güclüləri arasındadır və sürətli şahmatı inanılmaz dərəcədə güclü oynayır və təbii ki, hər kəsi məğlub eləyəcək bir güclüdür. Amma onunla sənin ümumiyyətlə səhv eləmirəmsə oyunun çox yaxşı gedir Raportla. Bir neçə dəfə hətta onu məğlub eləmisən. Bəli, pis getmir. Yəni
ən azından o səviyyədə bir oyunçu ilə müqayisədə bəli oynarım. Deyə bilərəm ki, çox da pis getmir. Ümumiyyətlə qarşısına qalib gələndən sonra içimdə belə bir hiss yarandı ki, artıq hamıya qalib gələ bilərəm. Ona görə növbəti oyunda raportda əsasda ağ rənglə oynadığımı biləndə düşündüm ki, niyə də qalib gəlməyim. Ona görə də elə həmin oyundan gələn özgüvənlə düşünürəm ki, yaxşı mübarizə apardım və çox gözəl bir oyunla qalib gəldim. Hətta raportla olan oyunumu daha çox bəyənirəm, nəinki Karlsonla olan oyunum. Maraqlıdır və həmçində biz qeyd eləyək ki, sənin Magnusdan sonra udduğun, yəni Richard Rapport uzun illərdir ki, 2700 üzərində qalıb. Hətta ən güclü 10 şahmatçılardan 10 şahmatçı arasında bir müddət yəni özünü qoruyub və aydın sual vermək istəyirəm ki, Magnus haqqında sənin şəxsi düşüncələrin nədir? Uzun illərdir ki, artıq işte 20 ilə yaxındır ki, Magnus dünyanın ən güclü şahmatçısında da nömrə 1-dir. Ən güclü şahmatçısıdır və necə düşünürsən? Laxlayırmı Magnus? Bakda fikirlərin nədir? Magnus nömrə 2 ola bilər, yoxsa? Yəni mən əgər Karlsona laxlayır desəm, onda gərək deyim ki, hamı laxlayır. Təbii ki, bunu demək biraz ədalət istəyirlər Karlsona qarşı. O da insandır, onun da pis dövrləri ola bilər. Və mən əminəm ki, onun böyük bir motivasiyası olsa, yaxşı oynamaq üçün, birinci olmaq üçün, o yenə də dünyanın ən güclü şahmatçısıdır. Yəni və laxladığını heç də düşünmürəm. Əslində son Norveç turnirində kimi səhv eləmirəmsə, oynadığı bütün turnirləri art-arda 10 deyəsən turniri və buna bənzər bir şey hamısında qalib gəlmişdi. Norveç seçsi oynadığı turnirdə biraz Praqanandaya qarşı 2 oyun ağ və qara rənglə məğlubiyyət yaşadı və bir neçə klassik oyunda məğlub oldu və sanki insanlar düşünür ki, Magnus düşüşdədir və reytinqini də yəni bir xeyli itirib, mənfi 23 səhv eləmirəmsə reytinq klassik turnirdə itirdi və daha sonra Rapid Blitzdə yəni insanlar düşünür ki, artıq Praqananda mı yoxsa digər gənc şahmatçılar artıq onu sanki üstələyə bilər. Hətta Caruana ilə xal fərqi də artıq yaxınlaşır. Təbii ki, Caruanada Magnusun komanda yoldaşı idi VRCS komandasında. Ümumiyyətlə VRCS komandasına qarşı qələbə, ümumiyyətlə qarşılaşmadan öncə sizin strategiyanız necə idi? Ümumiyyətlə bildiyim qədərilə Rauf Məmmədov komandanın kapitanı həmin oyunda iştirak etmirdi və tam gənclərdən ibarət komanda biz deyə bilərik ki, dünyanın ən güclü şahmatçılarını məğlub elədi. Ümumiyyətlə gözlənilən idimi qələbə? Strategiya nə idi? Strategiyamız o idi ki, belə Rauf həm dediyi kimi, həm o istəyirdi ki, biz gənclər üçün yaxşı bir təcrübə olsun, belə bir güclü şahmatçılara qarşı oynayaq. Həm də o düşünürdü ki, komandanın necə olduğundan asılı olmayaraq bizim, yəni udmaq üçün əslində özümüzə güvənsək, yaxşı oynasaq, yaxşı şanslarımız olacaq qələbə üçün. Və əslində belə də oldu. Murad Həşimov amatör taxtada səhv eləmirəmsə Monqolistanın keçmiş nazirini ona qarşı qalib gəldi. Mən qalib gəldim. Keçmiş nazirini də maraqlıdır. Onun 2000-ə yaxın səhv eləmirəmsə reytinqi var idi. 1700-1800 olması lazım idi. Səhv eləmirəmsə reytinqi yox idi, amma yəni güclü şahmatçı idi. Və biz ümumiyyətlə güclü komandalara qarşı oyunda həmişə Murada deyirdik ki, ümidlərimiz sənədir. Çünki digər lövhələrdə fərq də oradan da çoxdur. Düzdür, məsələn mən Karlsona qalib gəldim, amma yenə də Karlsonla bizim aramızda fərq çoxdur. Caruana ilə Babazada Xəzər oynayırdı. Açığı, yəni aralarında fərq çoxdur. Həmişə düşünürdük ki, ümidlər Muradadır. Yəni amatör taxtada o qədər də fərq yoxdur əslində. Ona görə həmişə Murada deyirdik ki, sən tutsan bəlkə biz tuta bilərik və belə də oldu əslində. Həmin VRCS-lə oyunda mən qalib gəldim, Murad qalib gəldi və elə gətirdi ki, VRCS-ə qarşı qazandıq, belə deyək. Maraqlı bir taktikamızla, Rauf müəllim oynamadığı bir düzülüşlə qalib gəldik. FIDE-nin rəsmi səhifəsi də sənin videonu paylaşmışdı Magnusdan və orada Magnusun əlinin topa toxunduğu qeyd olundu. Orada əlini topa toxunur və daha sonra səhv etdiyini anlayır. Həmin anda sən bir top 6 gedişi var idi və o gedişi də elədin. Hiss eləmişdin o gedişi, yəni gözləyirdin ümumiyyətlə əlinin topa toxunacağını. Yox, onsuz da mən H5 gələndə artıq qalib gələcəyimi bilirdim. H5-dən sonra yəni hansı gediş eləsin, onsuz da məğlub olacaqdı. Yəni orada fərqi yox idi. Hansı o H5 gedişini vaxt azlığında necə tapdın, çox həqiqətən fantastik bir gedişdi. H5 piyada qurbana, daha sonra F5, daha sonra top 6.
Magnus sanki top altını görmürdü. F6 oynayacağını düşünürdü Magnus. Yəqin ki ona görə top F3 səhv eləmirəmsə gəldi. Mən əminəm ki, görürdü sadəcə olaraq. Yəni belə deyək, bir növ təslim olmaq kimi idi. O geyişə gəlirsən və gözləyirsən ki, rəqib geyişə gələndən sonra dərhal təslim olasan. Bizdə də elə oldu. Top 6 gələndən sonra 1 saniyə sonra demək olar elə Carlson təslim oldu. Aydın, həmin oyuna mən də canlı baxırdım. Yəni inanılmaz dərəcədə sən vaxt azlığında oynadığın inanılmaz gedişlərin sayəsində mən düşünürəm ki, qələbə qazandın. Həmçinin də Magnusa qarşı baxma, insan istər-istəməz özündən güclü ilə oynayanda, məsələn, hətta Magnusdur bu. Magnusa qarşı oynayanda daxilində bir həyəcan olur və vaxt azlığı olanda insan daha da həyəcanlanır. Rəqibin də Magnus olanda insan artıq özünü də itirə bilər. Belə şahmatçılar çox olub. Görmüşük ki, uduş vəziyyətində Magnusa qarşı düzgün oynaya bilməyib və səhv gedişlər eləyərək məğlub olub. Özünü psixoloji olaraq təkcə Magnusdan yox, ümumiyyətlə özünü psixoloji olaraq turnirlərə necə hazırlayırsan? Sən bilirəm ki, çox güclü şahmatçılarla mübarizə aparırsan, 2600-lər, 2700-lərlə və onlara məğlub olmursan. Yəni bunun sirri nədədir? Yəni F hazırlığımı, yoxsa psixoloji oyundan qabaq özünü necə hazırlayırsan rəqiblərə qarşı? Mənim üçün keçən il yay aylarında mənim reytinqim enişdə idi və hətta İspaniya liqasında oynayanda beynəlxalq ustaya məğlub oldum və o oyundan sonra reytinqim hətta 2597 olmuşdu. Yəni canlı reytinqim 2597 olmuşdu ki, bu mənim üçün biraz gözlənilməz idi. Yəni məqsədim, reytinqim 2640 idi təqribən və düşünürdüm ki, bundan sonra daha çox çalışıb reytinqimi daha da yüksəltməliyəm və elə alındı ki, reytinqim 2597-yə qədər düşdü. Və həmin dövrlərdə psixoloji olaraq çox da yaxşı hazır değildim oyunlara və məğlubiyyətlərdən sonra da bu mənə çox təsir edirdi. Hər dəfə məğlub olandan sonra artıq turnir mənim üçün bitmiş olurdu və belə olanda da növbəti oyunlarda da sən uduzursan və belə deyək, problemlər get-gedə daha da böyüyür. Ondan sonra düşündüm ki, nəyisə dəyişdirmək lazımdır və müəllimimi dəyişdim. Mənə turnirlərdə kömək olan sekundant deyirlər. Yeni sekundant tapdım özümə. Yəni ondan əvvəl ümumiyyətlə sekundantım yox idi. Və sekundantın çox kömək olur Aydın turnirlərdə. Bəli, çox kömək olur və indi fikirləşəndə, indi artıq yarışlara sekundantla hazırlaşıram. İndi arada bir fikirləşirəm ki, mən əvvəl oyunlara necə tək başına hazırlaşmışam və s. Çünki sekundantın olmağı yəni çox rahatdır. Yəni insana rahatçılıq gəlir. Həm də məsələn, sekundantla hazırlaşanda düşünürsən ki, rəqib bu geyişə gələcək, buna qarşı hazır olursan, hətta rəqib başqa bir şey gələndə belə sekundant sənə elə bir motivasiya verir, elə ürək dirək verir ki, hətta başqa bir şey olanda belə adam yenə də özünə daha çox güvənir ki, ən azından kimsə mənə dəstək olur, kimsə mənə inanır və bilirsən ki, məsələn, oyun bitəndən sonra kimsə sənə artıq mesaj edib ki, məsələn, ucumusansa canın sağ olsun, turnir hələ davam edir, daha yaxşı çalışmaq lazımdır və s. Yəni bunun olmağı belə insana böyük bir rahatçılıq verir. Stimuldur həmçinin. Bəli. Və psixoloji təbii ki, çox çətindir biraz bu işdə. Əvvəl mənim üçün çox ağır idi məğlubiyyətlər, indi çox da ağır deyil. Yəni mənim üçün şahmat uzun bir yoldur belə deyək. Məsələn də təsəvvür edin ki, mən belə görürəm ən azından. Harasa gedirsiniz maşınla və yolunuz məsələn bir həftə yol gedəsiniz. Siz əgər hansısa yola səhv girmisinizsə, məsələn 15 dəqiqə itirmisiniz belə deyək. Çox da böyük bir şey deyil əgər 4 günlük yolsa. Mən də belə görürəm. Yəni şahmat karyeramda il ərzində yüzlərlə oyun oynayıram. Yəni bir dənə oyun pis gedəndə bu sadəcə olaraq cəmi 1% belə deyək. 1% səhv gedə bilər. Qalan 99% yaxşı getsə, onsuz da hər şey yaxşı olacaq. Mən də bunu belə görürəm, yəni. Səhv yola girsəm də yenə də qayıdıb düz yola getmək olar da belə deyək. Ona görə çox da vecimə deyil artıq. Digər oyunlara da öz təsirini göstərməməsi üçün elə həmin gün məğlubiyyəti unudub, digər gündən yeni bir gün olaraq başlayırsan. Aydın, mənə çox maraqlıdır. Hong Kongda başınıza belə bir maraqlı bir hadisə gəldimi? Əgər belə bir hadisə gəlibsə, maraqlı və ya gülməli bizimlə bölüşərdin. Desən gəlib. Yaxşı, sualı dəyişim. Təkcə Hong Kongda yox, ümumiyyətlə artıq uzun illərdir ki, şahmatdasan. Başına gələn ilk belə deyim, maraqlı, gülməli hadisə varmı? Yəni bu sualı sənə verəndə ilk ağlına gələn bir hadisə baş veribmi? Aha, bir dənəsi var. Ümumiyyətlə mənə çox olub kimsə gəlib deyib ki,
bəs salam Yağız necəsən? Onlar şəkil çəkdirə və s. Çox adam məni ərdə olmuş oxşadır Yağıza. Bu il Tata Steel'də oynayanda oyundan çıxdım, qalib gəlmişdim. Orada da vərəqlər olur. Hamısında Masters, məsələn yazılır Masters, oyunçusu aradı və altdan imza yeri. Bir dənə də Challengers olur və orada yazılıb ki, yəni Challengers'dakı favorit oyunçunuzun imzası. Mən də Challengers'da oynayırdım. Yağız da Masters'da. Mənə gətirib onu verdilər, dedi bəs imzala. Mən də imzaladım Challengers'ın yanında. Sonra mənə Yağızı göstərib dedilər ki, bura niyə imzalamamısan öz adımın yanında? Mən də onlara başla bilmədim ki, mən Yağız deyiləm də, mən Süleymanlı Aydınam. O da belə kəfi pozuldu. Mən tanımırdı istəyəsən. Aydın, istəyirəm biraz ölkə şahmatından danışaq. Bildiyin kimi rayonlarımızda hal-hazırda demək olar ki, inanılmaz dərəcədə çox yarışlar keçirilir və gənclərin bu yarışlarda oynamaq haqqı olur, yəni oynaya bilirlər. Sən rayonlarda oynamısan ümumiyyətlə gənc vaxtında? Təbii ki, uşaq vaxtı olimpiyadalarda oynamışam, Balakəndə olmuşam, Oğuzda olimpiyadada oynamışam və başqa yarışlar da olub. Məsələn, Ağcabəddə çox oynamışam, Qubada oynamışam, Zaqatalada oynamışam. Yəni belə uşaq vaxtı təbii ki, rayonlarda çox yarışlarda olmuşam. İndi gələk mənim sənə bu sualı vermək istirdim. Səncə sənə görə hal-hazırda Azərbaycanın bir nömrəli şahmatçısı kimdir? Şəhriyar Məmmədiyarov. Nəyə görə? Tez cavab verdin. Yəni belə nəyə görə məsələn? Reytinqəmi görə yoxsa oyun stilinə görəmi? Elə hər şeyə görə. Oyun stili. Belə deyim, təbii ki, Şəhriyar Məmmədiyarovla paralel Teymur Rəcəbov da uzun illər yan-yana demək olar ki, eyni səviyyədə mübarizə aparıblar. Sadəcə oyun stilləri biraz fərqlidir və sənin oyun stilin hesab edirsən ki, Şəhriyar Məmmədiyarovun oyun stilinə daha yaxındır, yoxsa? Yox, mən elə bir şey demədim. Sadəcə olaraq indiki reallıq təbii ki, Teymur Rəcəbov bizim əfsanəvi şahmatçılarımızdan biridir. Amma hal-hazırda düşünürəm ki, o çox da professional şəkildə şahmat oynamır. Amma Şəhriyar Məmmədiyarov səhv eləmirəmsə 40 yaşı var, amma yenə də professional şəkildə şahmatla məşğul olur, turnirlərdə iştirak edir. Ona görə Şəhriyar Məmmədiyarov Azərbaycanın ən yaxşı şahmatçısı adlandırsa hal-hazırda ədalətsizlik etmiş olmarıq yəni məncə. Doğrudan da Azərbaycanın güclü şahmatçısı oldu. Həvəskarlardan tutmuş professional şahmatçılara qədər hamının zövqlə izlədiyi bir şahmatçıdır. Oyun tərzi mən yadımdadır ki, mən uşaq olanda 2010-2011-ci illər idi. Şəhriyar Məmmədiyarov namizədlər turnirində oynayırdı. Mən də onda 2-ci dərəcə idim, səhv eləmirəmsə. İnternetdən Şəhriyar Məmmədiyarovun oyununa baxırdım. Gelfandan səhv eləmirəmsə qarşılaşırdı. Uşaqlıqdan belə deyim, mən də Şəhriyarın oyun stilini çox bəyənmişəm. Çox aqressiv stildə oynayır, hücum oyun stilində oynayır və yadımdadır ki, o oynayanda internetdə gediş bilirsən də saytlar var, oradan oyunları izləyirsən. Gediş elirdim, mən də onu götürürdüm, öz vərəqimə yazırdım. Sanki o gedişimi eləmişəm ki, mən uşaq olmuşuq da. Həqiqətən də belə deyim, həqiqətən hamımızın mən düşünürəm ki, sevimlisidir Şəhriyar Məmmədiyarov. Aydın, bəs şahmatçı olmasaydın, özünü başqa hansı sahədə görürdün? İnsan ümumiyyətlə düşünür də, yəni mən məsələn bu sahədə olmasaydım nə olardım? Yəni ki, yaxşı biznesmen ola bilərdim. Çox maraqlıdır biznesmen. Nəyə görə biznesmen düşünürəm? Bunun bir səbəbi var, yoxsa elə belə heç bu haqqda çox düşünməmsən? Ya dediyim kimi bu arada çox düşünməmişəm. Mən nəsə demək çətindir. Amma ağlıma o gəldi. Biznesmen gəldi. Aydın, növbəti sualım ondan ibarətdir ki, bildiyin kimi süni intellekt hal-hazırda çox inkişaf eləyib və demək olar ki, hamımız ondan istifadə edirik. Səncə süni intellektin şahmata xeyri daha çoxdur, yoxsa ziyanı? Süni intellekt dedin, yəni ki, Stokruş və s. nəzərdə tutursan şahmatda. Əslində bu həmişə olub demək olar. 2010-cu illərdən sonra, əslində ondan əvvəl də olub. İndi amma daha üst səviyyədədir. İndi hətta Elon Musk hətta tweet atmışdı ki, mənim telefonum karasından gidib şahmat oynayır. Səhv eləmirəmsə belə bir şey. Və düz də deyir əslində. Çox adam fikirləşir ki, şahmatı öldürür və s. amma mən elə düşünmürəm. Mən daha çox xoşuma gəlir belə kompüterlə oturub maraqlı variantlar, maraqlı ideyalar tapa bilərsən. Və kompüter nə qədər güclü olsa da şahmat hələ də sağdır belə deyək. Sən əgər yaxşı şahmatçısansa, yaxşı şahmat oynayırsansa, səndən həmişə yaxşı şahmatçı olacaq. Təbii ki, variantların yaxşı olmalıdır, amma yenə də sən yaxşı şahmatçısansa həmişə nəsə edə bilərsən. Məsələn, Nihal Sarin var.
çox güclü şahmatçıdır. 2725 reytinq var səhv eləmirəmsə hal-hazırda. Onun əslində digər 2700-lərə nisbətən variantları bir qədər deməzdim ki, zəifdir, amma onlara nisbətən o qədər də yaxşı deyil. Amma yenə də özü çox güclü şahmatçı olduğu üçün hələ də yaxşı şəkildə mübarizə aparır və 2725-ə çatıbsa, aydın məsələdir ki, çox güclü şahmatçıdır. Yəni şahmat hələ də sağdır belə deyək. Yəni klassik şahmat hələ də var. Belə deyək də, süni intellekt, yəni deyək Stockfish olsun və yaxud digərləri ilə sənin ümumiyyətlə F hazırlığı olur, debütdə F hazırlığı bir 15, 20, 25 gediş. Mənə maraqlıdır ki, sənin F hazırlığına düşmüş rəqib neçə gediş, yəni sən oyuna getmirsən məsələn, hazırlaşmısan, neçə gediş sən özün oynamamısan da məsələn, kompüter oyunu və yaxud elə bir oyun olubmu ki, tam bir oyun, çünki xatırlayırsansa Abdullah Qədimbəli ilə Ray Robson arasında baş tutan Dünya Kubokunda oyun var idi. Həmin oyun Abdullah özü də deyir ki, başlanğıcdan sona qədər hamısı Stockfish'in davam yolu idi və orada mənim özümün gedişi olmayıb. Yəni bu sənin elə bir oyunun olubmu? Əslində indiki dövrdə bütün şahmatçıların demək olar, yəni professional şəkildə məşğul olan bütün şahmatçıların az-çox yaxşı variantları var. Belə deyək, yaxşı fayllar var da. Şahmatında belə deyirik. Ən əsası həmişə onları yadda saxlamaqdır. Məsələn, mənim də olub ki, rəqib mən faylda olan bir şeyimi gəlib, amma yadımda olmayıb deyə başqa giriş oynamaq məcburiyyətində olmuşam. Yəni biraz əslində asan deyil. Sən həm ona baxmalısan və yadında saxlamalısan. Təbii ki, rəqib çox şey oynaya bilər. İndiki dövrdə heç kim demək olar bir dənə variant oynamır. Çox vaxt oyundan qabaq 10-15 dənə fayla baxırsan və sən birini yaxşı təkrarlasan, ola bilər ki, o başqasını oynadı, o heç bir yadında deyil. Və onların hamısını eyni dərəcədə yaxşı şəkildə yadda saxlamaq biraz asan məsələ deyil. Təbii ki, variantda dəyişir. Bəzən olur ki, 15-ci girişdə hazırlıq bitir, bəzən olur daha çox gedir. Mənim üçün ən unudulmaz hazırlıq yəqin ki, Grand Swiss'də keçən il FIDE Grand Swiss turnirində ilk oyun Kartikayan Muraliyə qarşı hazırlığı idi. Vəzir Qurbanı idi. Bəli, orada rəqibimin ağır bir varianta girdiyini gördüm və ağır variantda elədi ki, əslində yaxşı variantlardır. Amma sən ora gedirsənsə hər bir şeyi yaxşı bilməlisən. Sən əgər özünə güvənmirsənsə, yaxşı olar ki, elə sadə oynayasan, ağır variantlara yox. Mən bildim ki, rəqib ağır variantlara gedir, amma hazırlığı o qədər də yaxşı deyil. Ona görə də elə sekundantımın köməyi ilə, onun məsləhəti ilə o qədər də yaxşı olmayan bir variant oynadım. Hətta kompüter şahmatçılar başa düşər. Kompüter, mən ağ oynayırdım, kompüter -0, 40 göstərirdi. Ki, bilə-bilə bu varianta getmək çox vaxt ağıllı bir seçim deyil. Amma mən əmin idim ki, orada səhv eləyəcək. Yəni -0-40 olsa mən orada bütün variantlara baxmışdım, əzbər bilirdim. Rəqib ən yaxşı giriş eləsə belə mən nəsə oynayacaqdım, oyun hələ davam edəcəkdi, uduzmayacaqdı. Həmin hazırlığı sən oyundan bir gün öncə müəyyənləşdirmişdin, yoxsa sizin hazırlıqlar aylar öncədən artıq hazır olur və siz artıq oyun vaxtı mı qərar verirsiniz onlara? Əslində həmin hazırlığı bayaq deyirdim 2005-97-yə düşmüşdüm turnir zamanı İspaniya liqasında. Həmin turnirdə hazırlamışdım bir rəqibə qarşı. Rəqib elə ilk gedişdən başqa variantı gəlmişdi. Mən də pis olmuşdum ki, hazırlığı göstərə bilmədim. Amma elə gətirdi ki, elə Grand Swiss'də rəqibim oynadı və mənim də yaxşı hər şey yadımdaydı. Orada səhv eləmirəmsə, yəni vəziyyət müsbət 2 idi. Müsbət 2 yüksək səviyyədə, demək olar uduşa yaxın sayılır. Vəzir Qurbanından sonra mən hətta ondan sonra da 5-10 gediş daha çox irəli getmişdim. Demək olar mata kimi baxmışdım. Elə oyunda da elə oldu. Səhv eləmirəmsə 40 gediş oldu. 35 gedişi hamısı hazırlıq idi. Ona görə də oyun bitəndə 1 saat yarım və s. var idi, səhv eləmirəmsə, ya da 1 saat 20 dəqiqə. Həmin oyunu xatırlayıram və məşhur CS:GO India kanalında həmin oyunu paylaşmışdı. Vəzir Qurbanı heç gözlənilməz bir məqamda edilən Vəzir Qurbanı idi. Hətta oyunçu özü nəsə dedi oyundan sonra, yəni bu variant haqqında, yoxsa o da şokdaydı? Yox, özü də şokdaydı. Maraqlıdır ki, süni intellektin pis tərəfini danışacaqsa, süni intellektdə, yəni Stockfish-a o qədər öyrəşmişik ki, rəqib variantdan, yəni hazırlaşmadığımız şey gələndə təkcə mənim rəqibim yox, elə mən özüm, çoxumuz elə ilk gedişdəcə və yaxud daha sonra 200 gediş sonra çox elə pis gedişləri seçirik. Çünki artıq kompüterə çox öyrəşmişik. Həmişə evdə oturub kompüterdə variantlara baxırıq və hamısına 0-0 göstərir demək olar. Ona görə bizim üçün heç bir fərqi yoxdur onların. Amma əslində 4 dənə gedişi bərabər göstərsə belə hərəsi başqa-başqa cür alına bilər. Və bunun üçün də sekundant lazımdır. Həm sekundant lazımdır, həm də təbii ki sən yenə daha yaxşı şahmatçısansa
səhv eləmək şansın daha da azalır. Belə deyim, sən məğlub olmadan qazana bilməzsən deyimi var. Çox sayda məğlub olmusan, amma ondan daha çox qazanmısan. Ümumiyyətlə bu məğlub olduğun zamanlarda günün necə keçib? Məsələn, mən xatırlayıram ki, məğlub olurdum. Oyundan oyuna da dəyişir, düzdür. Məsələn, elə bir oyun olur ki, hər hansısa bir debütdə xoşagəlməz vəziyyətin olur və uduzursan, o da çox təsir eləmir və başa düşürsən ki, mən debütdə səhv elədim və yəni özünə bir növ təsəlli eləyə bilirsən ki, debütdə elədiyim səhvə görə uduzdum. Amma elə məğlubiyyətlər də var ki, udduğun vəziyyətdə və yaxud çempionluğu itirən və yaxud norma qazanmağı itirən səhvlər, məğlubiyyətlər olur. Onda ümumiyyətlə necə mübarizə aparırsan bu məğlubiyyətlərdən sonra? Təbii ki, sözdə demək çox rahatdır. Amma onu yaşamaya bilməz də, belə deyək. Asan deyil elə bir vəziyyətdən çıxmaq. Amma dediyim kimi mən buna uzun bir yol kimi baxıram və karyeramda yəqin ki, bundan sonra qismət olsa minlərlə oyun olacaq. Mən hər hansı yarış bir dənə və yaxud 2 dənə udursam, düşünürəm ki, çox da böyük bir problem deyil. Amma təbii ki, bu o demək deyil də uduzdum, heç nə olmaz və s. Yəni təbii ki, heç nə olmayacaq, amma bütün məğlubiyyətlərdən dərs çıxarmaq lazımdır. Sən əgər hansısa səhv edib uduzatsan və sonra o səhvi yenidən təkrar etsansa, təbii ki, bu elə işə yaramır. Onda bu məğlubiyyət sənə heç nə qatmayacaq. Yəni məğlubiyyətlərdən dərs çıxarmaq lazımdır ki, gələn dəfə bu səhvi yenidən eləməyəsən. Səncə indiki dövrün şahmatçıları ötən dövrə nisbətən hansı üstünlüklərə malikdir? Yəni indiki şahmatçıların üstünlüyü nədədir və keçmişdə bu şahmatçıların bu səbəblərə görə, məsələn, süni intellekt deyə bilərik bunlardan. Başqa bir əlavə edəcəyim bir şeylər var. Əsas təbii ki, süni intellekt variantları artıq çox güclüdür hamının. Bir də gənclər artıq daha cəsur oynayırlar. Məsələn, Qrişuk səfərimiz hansı intervyusunda demişdi ki, Abdusattorov heç təklif eləyib. Həmin vaxt Abdusattorovun 18-19 yaşı varmış. Abdusattorov da heç düşünmədən rədd eləyib. Daha sonra giriş eləyib. Qrişuk demişdi ki, biz bu yaşda olanda mənim özüm kimi güclü bir şahmatçı mənə heç eləyən təklif edəndə çox vaxt düşünmədən qəbul edirdik. Rəqibə hörmət göstərirdik. İndiki uşaqlar hörmət eləmir bizə. Daha cəsur olublar. Daha cəsur olublar və həmişə qələbə oynayırlar. Hansı ki, çox yaxşı bir şeydir. Düzdür. Düşünürəm ki, ən güclü şahmatçı nə vaxt cəsur oynamaq lazımdır, nə vaxt heç eləmək lazımdır, nə vaxt sakit oynamaq lazımdır. Bunu bilən şahmatçıdır. Yəni bunu balansı tapsan daha yaxşı olar. Amma çox hallarda cəsur oynamaq düşünürəm ki, pis deyil. Amma balansı tapsan təbii ki, hamı üçün daha yaxşı olar. Yəni karyeran üçün. Məsələn, elə bir şahmatçı varmı? Məsələn, top 50-likdən deyək, sənin ən güclü 50 şahmatçıdan birisən və bu şahmatçıları yaxından tanıyırsan. Səncə aralarında belə deyək, ən istedadlısı və ən çox çalışqanı deyək, var, yəni hansı şahmatçını sən qeyd edə bilərsən ki, bu daha çox istedaddır. Məsələn, futbol dillə desək, çox vaxt deyirlər ki, Ronaldo öz əzmi ilə, çalışqanlığı ilə buralara qədər gəlib çatıb, ən güclü futbolçulardan biri olub, amma Messi daha çox istedadı nəticəsində dünyanın ən güclü 2 futbolçusundan biridir Ronaldo ilə müqayisədə. Birincidir. Sənə görə Messi daha güclüdür. Şahmatda bəs nə düşünürsən? Magnus səncə, Magnus və yaxud digərləri belə xüsusi simpatiyan olduğu bir şahmatçı varmı? Xarici ölkələrdən də bu ola bilər. Köhnə nəsildən desək, köhnə nəsil deyəndə, yəni hal-hazırda çox da gənc olmayan, çox çalışqan deyəndə ağlıma Giryaniş gəlir. Onun debütlərinə, variant repertuarına baxanda hiss olunur ki, doğrudan da çox çalışqan şahmatçıdır. İstedad deyəndə Anişidə heç kim Anişidə bəyənmir sözün açığı. Nəyə görə? Əslində bəyənmir deyəndə daha çox heç-heçəyə oynayan şahmatçı kimi yaddaşlarda qalır bir çox şahmat həvəskarlarının gözündə və hətta bəzi oyunlar olub ki, Anişin üstünlük qazandığı vəziyyətdə də məsələn rəqibin heç-heçəsini qəbul eləyir. Sanki daha çox ümumiyyətlə statistikaya götürəndə daha çox sanki heç-heçəsi ön plana çıxır. Sən nə düşünürsən bu barədə? Məncə adamın adı çıxınca canı çıxsın. Yəni elə bir şey olduğunu düşünmürəm. Yəni bu səviyyədə onsuz da hamı çox heç eləyir. Amma onun heçələri sanki daha çox adamın gözünə batır. O heçə oynayan şahmatçı olsa mənə elə gəlir ki, keçən il Grand Swiss turnirində səhv eləmirəmsə qalib gəldi ya da ikinci oldu. Namizədlər turnirinə vəsiqə qazandı.
Daha sonra Şarjat turnirini qazandı məsələn. 30 yaşında səhv eləmirəmsə, hələ də bunları eləyə bilirsə, ona qarşı pis şahmatçıdır və yaxud ancaq həsd edir demək biraz ədalətsizlikdir məncə. Ona görə eləməz, ona görə ağlıma birinci Giraniş gəlir ki, bu yaşda belə hələ də inkişaf edə bilər. Talantlı şahmatçı deyəndə təbii ki, Carlsen gəlir ağlıma. Yeni nəsildə isə çox çalışan deyəndə ağlıma Bucatlarov gəlir. Qukeş də demək olar. Sindarov. Sindarov daha çox talant. Yəni talant deyəndə ağlıma Sindarov gəlir. Yəni mən ən talantlı bəlkə də odur Sindarov. Dünya çempionatında kimi dəst eləyəcəksən? Sindarovu yoxsa Sindarov. Sindarovu? Səncə qələbəyə daha çox layiqdir yoxsa həm də reytinq məsələsi bu arada Hindistanlı dünya çempionu biraz sanki düşüşdədir reytinqdə 2715-lərə qədər hal-hazırda enib. Sindarov üçün bu bir fürsətdir səncə? Məncə fürsətdir, amma hamı deyir ki, rahat şəkildə qalib gələcək və s. Mən heç də belə olduğunu düşünmürəm. Mən yenə də şansları 50-50 kimi dəyərləndirirəm. Amma Sindarova tərəfkeş eləyəcəm. Yəni oyun rapid mərhələsinə keçsə, sürətli şahmata keçsə, səncə qalib kim olacaq? Sindarov. Sindarov düşünürsən? Yəni məncə Qukeş əlindən gəldiyi qədər klassikada, yəni maçı klassikada bitirməyə çalışmalıdır. Amma Qukeşin daha çox təcrübəsi var da. Yəni Dinglerini də məğlub eləyib. Sanki biraz daha belə deyim, daha təcrübəlidir dünya çempionatı maçında. Sindarovda isə bu ilk dəfədir ki, tac uğrunda mübarizəyə çıxır və təzyiq daha çox Hindistanlı şahmatçının yanındadır deyə düşünürsən. Mən bu yaxınlarda Sindarova danışma fürsəti yaxalamışdım. Yəni belə deyək, yaxşı əlaqəmiz var. Ümumiyyətlə onunla danışanda və s. istəyirsən ki, doğrudan da sadəcə olaraq şahmatı sevir, şahmat oynamaq istəyir və onun mənə elə gəlir heç vecinə də deyil. Yəni o təzyiq, onun heç təzyiq istədiyini düşünmürəm. Sadəcə olaraq şahmat oynamağı sevir və adi bir maç kimi, adi bir oyun kimi baxacaq mənə elə gəlir Qukeşlə maça və ona görə də onun şanslarını daha yaxşı qiymətləndirirəm. Düzdür, kağız üstündə 50-50-dir, amma yenə də şanslarını daha yaxşı qiymətləndirirəm Sindarovun. Yəni çox rahatdır və rahat olan birinin yaxşı şahmatçı olmaq şansı da çoxdur, çünki psixoloji olaraq daha yaxşı olasan. Yəni belə deyirlər ki, insan vezin almadığı şeylərin qalibidir. Məncə o sırf bu səbəbdən Sindarov da çox güclü şahmatçıdır. Aydın, yuxarı səviyyəli şahmatçılarda bir-birinlə qarşılaşdığı zaman narahat etmək olurmu bir-birinə? Məsələn, elə bir belə deyək, su arxasında yemək yesin və yaxud belə deyək də çay içəndə marçıldatsınmı? Elə bir hadisələr olur. Heç rastlaşmısan belə bir hadisələrlə? Yox, belə şey olmur. Olmur bu səviyyədə. Yox, yəni uşaq yarışlarına və s. bəlkə ola bilər. O səviyyədə heç kim elə bir şey eləyən deyil. Şahmatçılar haqqında belə deyək, biz belə deyək, yaxşı şahmatçı olmaq üçün günümüzün çox hissəsini şahmata ayırırıq. Təbii ki, hələ də bir cürdür. Məsələn, biri 5 saat, biri 6 saat, biri ümumiyyətlə 10 saat məşq olur. Xatırlayırsansa 2023-cü ildə sürətli şahmat üzrə dünya çempionatı keçirilmişdi Səmərqənddə. Onda yəni mən də orada iştirak edirdim. Bir axşam yeməyində biz komanda ilə oturmuşduq. Komandanın belə deyək, ən güclü simalarından biri Qədir Hüseynov oradaydı və digər şahmatçılar da oradaydı. Axşam yeməyində idik oteldə. Birdən Pərham Maqsudlu yaxınlaşdı, İranlı şahmatçı və oteldə yer yox idi restoranda və bizim yanımızda əyləşməyi xahiş etdi. Əyləşə bilərəm soruşdu. Əyləşdi mənim yanımda. Nəsə söhbət düşdü şahmatdan, məşğul olmaqdan. Mən sadəcə maraq üçün soruşdum, yəni necə məşğul olursan, neçə saat məşğul olursan və mənə qayıtdı dedi ki, mən həftə içi 16 saat məşğul oluram. 16 yoxsa 14 saat dedi. Dedi həftə sonu dincəlirəm, 10 saat məşğul oluram. Ümumiyyətlə bu nə dərəcədə realdır? Sizin də yəni bəlkə 2700 olmağın və yaxud 2700 olub bu səviyyəni qorumaq üçün beləmi məşğul olmaq lazımdır? Bəli, yəqin ki, elə məşğul olmaq lazımdır. Amma mən çox adamdan eşidirəm. Hətta Azərbaycanda belə çox adamdan eşitmişəm ki, gündə 10 saat, 12 saat məşğul oluram. Amma yəni oyunlara baxırsan ki, açıq mən görmürəm də burada 12 saat məşğul olmağa. Yəni ona görə elə deyənlərin mən çoxuna inanmıram. Həm də təbii ki, çox çalışmaq vacibdir, amma necə çalışmalı olduğunda çox vacibdir. Yəni 10 saat yalandan məşğul olub özü yormaqdansa 4-5 saat yəni full fokus təbii ki, full fokusdan başqa düzgün metodika ilə məşğul olmaq mənə gəlir ki,
çox daha məntiqlidir. Yəni həm yaxşı məşğul olmalısan, həm də Sən özün neçə çox saat məşğul məşğul olmalısan. olursan? Yəni mən açığı yəni 10-15 saat məşğul olmuram. Yəni Məqsəd kimi. yəni yalan Məqsəd kimi. anlatmayaq da izləyiciləri. Mən daha çox 5-6 saat məşğul oluram. 5-6 saat məşğul olmaq. Aydın, bu videonu mən düşünürəm ki, Şamata yeni başlayan uşaqlar və onların valideynləri izləyəcək. Ümumiyyətlə onlara bu uzun, sən qeyd elədiyin kimi bu yolda onlara nə tövsiyə eləyirsən? Sən bu yoldan yəni keçmisən, hal-hazırda ən güclü şahmatçılardan birisən və mən düşünürəm ki, onların belə deyək, ehtiyacı var, yəni sənin düşüncələrinə və nə düşünürsən ümumiyyətlə? Onlara nə məsləhət görərsən? Yenə dediyim kimi bu uzun yoldur və bu yolu sevməlisən. Yəni bu yolu axıra kimi getmək istəyirsənsə, bir də təbii ki, özünə inanmalısan, çox çalışmalısan. Burada başqa belə deyək, şahmatçıdan asılı olmayan şeylər də var təbii ki. Sən çox yarışlarda oynamalısan, yaxşı müəllimlərlə məşğul olmalısan və yaxşı müəllimdən bir əlavə müəllimlə şagird arasında belə deyək, yaxşı əlaqələr olmalıdır. Yəni belə deyək, bir-birindən tutmalıdır da, lor dildə desək. Yəni çox faktor var. Bu təbii ki, bəzən şahmatçıdan asılı olmur, maddi durum və s. Amma yaxşı müəllim tapsalar, onunla işləsələr yaxşı olar. Mən o tərəfdən özümü biraz şanslı hiss edirəm. İndiyə kimi bir çox müəllimlə məşğul olmuşam və mənə gəlir ki, elə hamısı çox güclü müəllimlər olub, belə uşaq vaxtından. O açıdan özümü biraz şanslı hiss edirəm. Yaxşı ki, həmişə belə yaxşı müəllimlərlə məşğul olmuşam və hamısı mənə nəsə qata biliblər, belə deyək. Aydın, belə deyək, sən çox gənc bir şahmatçısan və buna baxmayaraq, gənc olmağına baxmayaraq artıq belə deyək, Magnusu məğlub eləmisən. Ümumiyyətlə şahmat gəncləşirmi? Belə deyək, yəni dünya çempionatına baxsan, hazırda tac uğrunda mübarizə iki gənc şahmatçı arasında olacaq. Ümumiyyətlə şahmatın gəncləşməyi haqqında nə düşünürsən? Mən keçən bir videoya baxıram. Orada Anish Giridən soruşurlar. Anish orada belə bir maraqlı cavab verir. Deyir ki, əgər sən 13 yaşında artıq Grossmeister deyilsənsə, şahmatı at. Sən nə düşünürsən bu haqqda? O qədər də yox, amma təbii ki, şahmat gəncləşib. Yəni şahmat o qədər gəncləşib ki, mən artıq dünya səviyyəsində qoca şahmatçı sayılıram belə. Düzdür, Azərbaycanda hardasa gənc sayılıram. Çünki əfsuslar olsun ki, xaricdə olan qədər bizdə öndə olan çox gənc şahmatçılar yoxdur. Yəni 12-13 yaşında. Ona görə hətta mən belə burada gənc sayılıram, amma ümumi götürəndə mən əslində heç də gənc sayılmıram. Dünya şahmat aləmində dünya çempionatı maçı olacaq. Biri səfərimizə birinin 20 yaşı var, digərinə 20 yaş var. Yəni 2 dənə. Sindarov daha balacadan eləmi? Yox, o Sindarov əslində daha böyükdür, 2005-ci ildə. Amma səfərimizə ad günü dekabr ayındadır. Yəni yəni maç olan müddətdə hər ikisindən 20 yaş olacaq. Yəni 2 dənə 20 yaşlı şahmatçı dünya çempionatı uğrunda maçda mübarizə aparacaq və yəqin ki, elə ortalama yaş olaraq götürsə böyük ehtimalla ən gənc maçdır elə, böyük ehtimalla bu. Ən gənc şahmatçılar oynadığı maç olacaq. Yəni getdikcə cavanlaşır şahmat. İndiki dövrdə məsələn Yağız Ərdoğmuş həvəsər baxırsan, bilmirəm indi neçə yaşı var. Yəni deyəsən 15 yaşı var. Yəni o 17-18 yaşında dünya çempionatı uğruna maça çıxsa, yəni heç də şok olmaram belə deyək. Yəni bu gedişlə. Bəs sən getdikcə cavanlaşır. Bəs sən özünü belə deyək, tac uğrunda mübarizədə görürsənmi? Və bunun üçün xüsusi hazırlıq tələb eləyir, yoxsa? Yəni elə bir məqsədim yoxdur hal-hazırda. Yəni özümü tam da orada görmürəm. Düzdür, hər şey hər an dəyişə bilər. Məsələn, siz 2 il əvvəl Sindarovdan soruşsaydın, o məncə heç inanmazdı ki, dünya çempionatı maçına çıxacaq 2026-cı ildə. Onun hətta biz 2024-də onunla oynamışdıq Şarja Master turnirində, klassik turnirdə. Onun reytingi 2670 idi səfərimizə. Məndə 2615 deyəsən. Mən ona qarşı qalib gəlmişdim. Yəni həmin vaxt soruşsan o heç vaxt inanmazdı ki, dünya çempionatı maçına çıxacaq. Ona görə yəni hal-hazırda o barədə düşünməyin biraz xəyalpərəstlik olar. Hal-hazırda məqsədim 2700 olmaqdır. Daha sonra inşallah 2700 ola bilsəm 2750 olmaqdır. Ondan sonra bu arzulara çatsam, sonra baxarıq belə deyək. İlk öncə gəlib bunları tamamlayım, daha sonra yavaş-yavaş arzuları
böyütmək lazımdır, belə deyək. Məqsədləri böyütmək lazımdır. Ümumiyyətlə Aydın, sən riskli oynamağı sevirsən? Yoxsa artıq bu səviyyədə ehtiyac duyulmur və xatırladığın elə bir oyunun varmı? Ən belə deyək də, ən son riskli gedişin hansı olub? İndiki dövrdə cəsarətli oynamaq mənə gəlir çox yaxşı bir xüsusiyyətdir. Yəni bir il əvvəl bu sualı versən, deyərdim yox, çox yəni riskli oynamağı çox sevmirəm. Amma hal-hazırda dediyim kimi şahmat yolunda biraz dəyişikliyə getmişəm. Müəllimim dəyişib, köməkçim dəyişib, sekundantım dəyişib. Ona görə hal-hazırda əlimdən gəldikcə çalışıram ki, daha çox riskə gedim, daha riskli variantlar oynayım. Dediyim kimi, bəzən hətta daha pis varianta gedirəm. Daha çox qumar kimi də, yəni ümid edirəm ki, rəqibin variantı bilməyəcək və daha yaxşı vəziyyət ala bilən variantdan və s. İndi daha riskli oynayıram. Amma ümumi götürsək, yəni nə çox riskli oynayıram, nə də çox sakit oynayıram, belə deyək. Ortalama gedərdim. Səncə şahmat aləmində həddindən artıq çox şişirdilmiş bir oyunçu var, amma əslində elə deyil. Məsələn, baxırıq oyununa, hamı tərifləyir, amma sən özünə bayaq qeyd elədiyin kimi, məsələn, elə oyunçular var, 12 saat məşğul olur, amma oyuna baxanda yəni o deyil. Sənin üçün şişirdilmiş bir şahmatçı var? Şişirdilmiş deyəndə ki, indi əsas göstərici reytinqdir. Sən əgər şahmat oynayırsansa, məsələn, ildə sən heç olmasa 60-70 oyun oynayırsansa, reytinq əvvəl-axır özünü göstərir. Məsələn, futbolda XG var. Orada sənə məsələn deyir ki, bu sezon ortalama XG məsələn 3.25-dir məsələn. Sən ola bilər ki, bir oyunda 2 oyun oynadın ard-arda. Bir oyunda 1 gol vurdun, o birində 2 gol. Amma bu yenə də sezon boyunca olduğu üçün sən növbəti oyunlarda böyük ehtimalla hansındasa 5 gol vurasan, hansındasa 6. Yəni əvvəl-axır bu XG ortalaması bir-birini tamamlayacaq. Bu da elədir. Yəni sən bəlkə bir oyun yaxşı oynayasan, amma sən əgər pis oyunçusansa, onsuz da əvvəl-axır bu sənin reytinqinə yansıyır. Ona görə də yəni şişirdilmiş oyunçu deyəndə İndi sən suala tam cavab vermədin, söhbəti fırlatdın. Sənə görə məsələn hal-hazırda 2600 olan və sən düşünürsən ki, o ya da tərsinə də ola bilər. Məsələn, adam 2400-dür. Sən düşünürsən ki, bu 2400, yəni necə bu 2400 qalıb? Bu 2600 səviyyəsində oynayır. Bu suala tərsinə cavab verə bilərsən. Tərsinə cavab verə bilərəm. Səncə elə bir şahmatçı, yəni tam elə cavab ver o zaman. Yəni elə bir şahmatçı kimdir? Underrated də belə deyək. Aha, underrated. Həmişə fikirləşmişəm ki, Yunanistanlı şahmatçı Nikolas Teodoro amma çox pis oynadı bu yaxınlarda. Özbəkistanda. Hə, çox pis oynadı. Bir dənə Nadirbek Uddu da o da şans. Təbii ki, şans faktoru da önəmlidir. Oyun yəqin ki, ya ucmalıdır, ya heç olmalı idi. Amma Nadirbek səhv elədi deyə. Mənə gəlir ki, o da elə biraz Nadirbekdə əslində pis olmadım biraz Nadirbekin ucmağına. Çünki ondan 2 gün bax Nepo ilə oyunda, yəni şahmat səviyyələrin yanında olar. Nepo ilə oyunda biraz hörmətsizlik. Yəni əslində hörmətsizlikdir bəni, yəni. Əsas da bu səviyyədə. Nə baş vermişdi? Uşaq eləsə bu hərəkəti, yəni məsələn fiqura geniş eləyir. Məsələn mən atı bura gəlmək istəyirəm də. Atı belə edirəm, sonra da tərzən bura edirəm, yəni. Sanki o dostlarla oynayırsan, məsələn, elə bilə 1+1 oynayırsan, məsələn. Elə bir el oynayırdı. Klassik turnirdə Nepomniaşa qarşı. Elə eləyib, elə geniş eləyirdi. Mənə gəlir ki, bu da bir növ karma idi o hərəkətdən sonra. Elə eləyib bir dəfə uduzmalı idi. Yəni ki, bir də elə şey eləməz. Niyə görə Nepo? Aralarında bir soyuqluq var, yoxsa bəlkə Nepo da ona bir atmacalı bir. Mən elə bir şey eşitmişəm ki, bəlkə soyuqluq var, amma nə qədər soyuqluq olsa da turnir zamanında sən dünyanın ən güclü 5-6 şahmatçısından birisənsə, bunu eləməməlisən. Hansısa uşaq eləsə və yaxud aşağı reytinqli şahmatçı eləsə, bu başa düşmək olardı hardasa. O eləyəndə ümumiyyətlə başa düşmədim. Bu hadisəni sən bənzədirsən. Keçmiş zamanlarda bir video var. Fischerlə Mikhail Tal oynayır. 7-4 gedişindən sonra Fischerin Tal C6 eləyib, daha sonra C5 elədi və gülə-gülə, yəni orada gedişi qeyd elədi və Fischerin heç bir reaksiyası olmadı bu gedişə. Bənzədirsən, yoxsa tamamilə fərqli şeylərdir, fərqli situasiyadır? Məncə cavab biraz fərqlidir. O vaxt şahmat daha çox hobi kimi idi mənə gəlir. Həm də o birinci gedişdə eləmişdi də. Həm də onların səhv eləmirəmsə biraz hekayəsi də var idi ki, o dövrlərdə deyəsən hamı səhv eləmirəmsə bəlkə səhv yadımdadır, amma
Deyəsən hamı Karakan və sairə oynayırdı onunla qarşı. O da zarafatca Karakan elədi, sonra 7-4-5 Siciliya müdafiəsinə getdi. Və həm də oyunun birinci gəlişi idi. Yəni oyun hələ tam başlamamışdı. Nepo'nun oyunda isə bu saatlar oyunun ən qızğın yerini demək olar o hərəkət elədi. Həm də indiki dövrdə hər yerdə kameralar və s. İndi eləmək daha fərqlidir. Yəni o daha çox başa düşüləndi. Bu arada Aydın, indi xatırladım. Sən Magnusu məğlub etdikdən sonra Hans Niemannın sənə bir təbriki olmuşdu. Aranızda bir kiçik dialoq da hətta keçmişdi. Təbii ki, bu dünya şahmatına məlumdur ki, Hans Niemannla Magnus davalıdırlar və Magnusun hər uduzmağı Niemana ləzzət eləyir və səni də təbrik elədi. Ümumiyyətlə nə dialoq keçdi aranızda? Sən gözləyirdin ümumiyyətlə Hansın sənə yaxınlaşıb təbrik eləməyini? Yəni həmin an ümumiyyətlə ağlımdan heç nə keçmirdi. Yəni belə bir şey, yəni heç bir gözləntim yox idi. Yəni kimsə məni təbrik eləsin və s. Bəli, amma o gəldi məni təbrik elədi. Amma başa düşüləndi. Onların çox da arası yoxdur. Hətta demək olar ki, düşmən kimidirlər. Və Niemannla da deməzdim ki, dostam, amma belə deyək, münasibətimiz var. Ona görə çox da qəribə gəlmədi, belə deyək, mənə təbrik eləməyi. Dialoqda oldu ki, onun bildiyimiz kimi komandası var. Endgame AI, səhv eləmirəmsə, ikinci yerə çıxdılar turnirdə. Zarafatçı dedim ki, yəqin məni də gəlinə çağırarsan komandaya. Nə dedi? O dedi ki, yaxşı çağıracam. Aydın, bu arada söhbətimiz Şəhriyar Məmmədiyarovdan düşmüşkən bir müddət əvvəl Şəhriyarın belə bir açıqlaması olmuşdu ki, kişi şahmatı qadın şahmatından daha öndədir. Bu haqqda sənin fikirlərin nədir? Onu deyə bilərəm ki, biraz düzgün müqayisə deyil. Çünki şahmata başlayan, məsələn, 10 uşaq varsa, bunlardan 8-i oğlandır demək olar. İkisi məsələn qız. Ona görə say olaraq da biraz ədalətsizlik var ki, təbii ki, əgər şahmat oynayanların 80% kişidirsə, aydın məsələdir ki, kişilər daha uğurlu olmalıdır bu məsələdə. Yəni bioloji olaraq bilmirəm, fizioloji olaraq elə bir şey varmı ya yox. Bilirəm ki, beyinlərimiz biraz fərqlidir. Məsələn, söhbət yeni dil öyrənməkdən və s. gəlirsə, hətta qadınların beyni buna daha yatkındır. Ona görə daha çox dil danışan insanlar arasında qadınların sayı daha çoxdur. Şahmatda da bilmirəm. Statistik olaraq baxanda güclü şahmatçıların sayı daha çoxdur, təbii ki. Amma dediyim kimi, əgər şahmat oynayanların yarısı kişi, yarısı qadın olsaydı, böyük ehtimalla tablo biraz daha fərqli olardı. Aydın, çox sağ ol gəldiyin üçün, minnətdaram və məlumdur ki, sən dünən Bakıya eniş eləmisən və bu gün təklifi qəbul etdiyin üçün sənə minnətdaram və sənə gələcək turnirlərdə də uğurlar arzulayıram. Və hörmətli izləyicilər, bugünkü podkastımızın sonuna çatdıq və gələn buraxılışlar üçün izləmədə qalın. Hələlik.